meyvənin qızdırılması, qızdırma məhsulu kimi karbon qazının ayrılması, suyun və spirtin alınmasını əyəni olaraq göstərir. İlk əvvəl meyvə yığılır və meyvə demək, təmizləndikdən sonra o əzilir. Üzümün gilələr tamamilə əzilənə qədər, suyu çıxana qədər əzilir. Əzilmiş üzümün suyunu baçoqlara doldururuq, ağzı bağlanan baçoqlara və qıcırana qədər gözləyirik. Maya göbələklərinin təsiri nəticəsində glikoza parçalanır. Parçalanma nəticəsində spirt və karbon qazı əmələ gəlir. Karbon qazının əmələ gəlməsini yoxlamaq üçün yanmış çöpü əlavə edirik. Əgər bu keçirsə, demək ki, karbon qazı vardır. Tamamilə qızdırmış glikozanı, demək ki, samovar adlanan tipli bu qazanın içərisində doldururuq və qaynadırıq. Bu zaman qaynama temperaturundan asılı olaraq birinci spirt ayrılır, sonra aşağıda kütlə qalır, bunun içərisində su və digər maddələr qalır. Spirt isə ondan tamamilə ayrılır.